Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan Silahlı Qüvvələri atəşkəs rejimini yenidən pozub. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə, avqustun 4-ü saat 14:50-dən gecə 00:00-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən, Basarkeşər rayonunun Yuxarı Şorca, Əzizli, Şişqaya və Qarayiman, Çəmbərək rayonunun Ardanış yaşayış məntəqələrində yerləşən mövqelərindən Sədərək rayonunun Hidarabad, Gədəbəy rayonunun Nova İvanovka və Qalakənd, Kəlbəcər rayonunun İstisu və Yerlicə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Nazirlikdən verilən məlumata görə şəxsi heyət arasında həlak olan və ya yaralanan yoxdur. Bir neçə gün bundan öncə həbs edilən deputat Eldəniz Səlimov barəsində söz-söhbətlər səngimək bilmir. Toxunulmazlığı əlindən alınan Eldəniz Səlimov deputat maaşı almaqda davam edəcək. İntizam Komissiyasının katibi bildirib ki, Eldəniz Səlimova deputatlıq səlahiyyətləri ilə bağlı hər hansı məhdudiyyət tətbiq edilməyib, sadəcə onun toxunulmazlığı ləğv edilib. Buna görə də ona deputatlıq maaşı veriləcək. Əgər məhkəmənin qanunu qüvvəyə minmiş hökmü olarsa, onun deputat səlahiyyətlərinə xitam veriləcək və Eldəniz Səlimova maaş verilməyəcək. Hələ ki, Eldəniz Səlimov Milli Məclisin deputatının statusu haqda qanunun 21-ci maddəsində qeyd edilən kimi, Milli Məclisin sədrinin aylıq vəzifə maaşının 70% miqdarında maaş almaqda davam edəcək. Bu isə 1732 manatdır. Bugündən etibarən Azərbaycanın daha 20 ölkədən uçuşlara icazə verildi. Nazirlər Kabinetinin 2 avqust 2021-ci il tarixli qərarına edilən dəyişikliyə əsasən, 5 avqust tarixindən hava nəqliyyatı vasitəsilə aşağıdakı ölkələrin vətəndaşlarının və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının, habelə vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikasına giriş-çıxışına müvafiq tələblər nəzərə alınmaqla icazə verilir. İcazə verilən ölkələr isə Almanya, Avstriya, Belçika, Çexiya, Danimarka, İrlandiya, İspaniya, İsveç, İsveçrə, Kanada, Lüksemburg, Malta, Niderland, Polşa, Portugaliya, Serbiya, Singapur, Slovenya, Slovakiya və Yunanistan respublikalarıdır. Adı çəkilən respublikaların vətəndaşları və ya həmin ölkədə yaşayan digər ölkə vətəndaşları Azərbaycana COVID-19 pasportu və ya immunitet sənədi təqdim etməklə uçuşdan 72 saat əvvəl COVID-19-a dair PCR testinin negativ nəticəsini təsdiq edən sənədlə daxil ola bilərlər. Almaniya ölkəsindən deport etdiyi Azərbaycan vətəndaşlarına xərclədiyi vəsaitin məbləğini açıqlayıb. Almaniya Daxili İşlər Nazirliyinin verdiyi məlumata görə 2021-ci ilin əvvəlindən indiyə kimi Azərbaycan vətəndaşlarının Almaniyadan deportasiya edilməsi üçün 1 milyon 800 min avro xərclənib. Vəsaitin böyük bir hissəsi charter reyslərinin təşkil edilməsi, polis və emiqrasiya əməkdaşlarının prosesə cəlb edilməsi, eyni zamanda deportasiyadan qaçan şəxslərin saxlanılaraq yataqxanalarda müvəqqəti saxlanmasına xərclənilib. Xatırladaq ki, ilin əvvəlindən bu günə kimi Almaniyadan Azərbaycan vətəndaşlarının 6 dəfə kütləvi deportasiyası həyata keçirilib. Ermənistan baş naziri Nikol Paşinyan İrana rəsmi səfərə gedib. Səfər çərçivəsində o, İranın yeni seçilmiş prezidenti İbrahim Rəisi ilə görüşüb. Görüş vaxtı İranın yeni prezidenti Ermənistanla siyasi, iqtisadi və humanitar sahələrdə əlaqələrin inkişafına önəm verdiyini deyib. Paşinyan söz növbəsində rəisini prezident seçilməsi münasibətilə təbrik edib və İranla əlaqələrin inkişafının Ermənistan üçün birinci dərəcəli əhəmiyyət daşıdığını deyib. Paşinyan İran prezidenti ilə görüşdüyü müddətdə Ermənistana yeni təyin edilmiş müdafiə naziri Arşak Karapetyan da Rusiya sülh məramlarının komandanı Rüstəm Muradovla görüşüb. Görüş zamanı onlar sülh məramlı Rusiyanın fəaliyyətini, eyni zamanda Azərbaycan-Ermənistan sərhədindəki vəziyyəti müzakirə ediblər.
Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqust ayının 5-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən günəşli olacaq. Şimal qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 24-27, gündüz 34-39 dərəcə isti. Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu olacaq. Nisbi rütubət 60-65, gündüz 25-30% təşkil edəcək. Abşeron çimərliklərində şimal qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27, cənub çimərliklərində isə 27-28 dərəcə isti olacaq. Sabah zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq meteohəssas insanlar üçün əlverişsiz olacaq. Rayonların hava şəraitinə gəlincə isə əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 36-41 dərəcə isti. Bəzi yerlərdə temperaturun hətta 42 dərəcəyə qədər yüksələcəyi gözlənilir. Dağlarda isə gecə 15-20, gündüz 25-30 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.